Mayın 27-sindən 28-inə keçən gecə ərzində Naxçıvan Muxtar Respublikasının Babək rayonunun aşağı Buzqov yaşayış məntəqəsi yaxınlığında yerləşən mövqeylərimiz Ermənistan silahlı qüvvələrinin bir neçə istiqamətdə açdığı atəşə məruz qalıb. Bu barədə Musavatquma Müdafiə Nazirliyindən məlumat verilib. Nəticədə hərbi qulluqçu əsgər Muradov İlxan İlhamoğlu çiynindən yaralanıb. Yaralı əsgərimizə dərhal ilkin tibbi yardım göstərilərək hospitala təxliyə edilib. Hərbi qulluqçumuzun həyatı üçün heç bir təhlükə yoxdur. Müdafiə Nazirliyinin rəhbərliyi yaralı əsgərin tezliklə şəfa tapmasını diləyir. Əlahiddə ümumi qoşun ordunun bölmələrinin cavab atəşi ilə qarşı tərəf susturulub. Əməliyyat şəraiti Azərbaycan ordusunun tam nəzarəti altındadır. Bildirilir ki, Ermənistan-Azərbaycan dövlət sərhəddinin Naxçıvan sahəsində vəziyyətin nisbi gərginləşdirilməsinə görə məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. Ermənistan tərəfini təxribatlar törətməkdən vəziyyətin gərginləşməsinə səbəb olacaq digər addımlardan çəkinməyə və məsuliyyətli davranmağa çağırırıq.